Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana zəng edib. Liderlər aprelin 6-sında Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin təşəbbüsü və iştirakı ilə Avropa İttifaqı, Azərbaycan və Ermənistan arasında Brüsseldə keçirilən üçtərəfli görüş haqqında söhbət aparıblar. Prezident İlham Əliyev görüşün nəticələrinin müsbət qiymətləndirildiyini bildirib. Dövlət başçısı Azərbaycanın təqdim etdiyi baza prinsipləri, o cümlədən ərazi bütövlüyünün qarşılıqlı tanınması və ərazi iddialarından imtina edilməsi daxil olmaq şərti ilə sülh müqaviləsinin hazırlanması üzrə Ermənistan və Azərbaycan arasında işçi qrupunun yaradılması, həmçinin sərhədlərin delimitasiyası üzrə komissiyasının təsis edilməsi barədə əldə olunan qərarlar qeyd edilib. Prezident Rəcəb Tayyib Ərdoğan da öz növbəsində əldə olunan nəticələrdən məmnunluğunu ifadə edib, söhbət zamanı Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin imzalanması, nəqliyyat kommunikasiya xətlərinin qurulmasının, regionda davamlı sülhün və sabitliyin təmin olunmasına, region ölkələrinin inkişafına və firavanlığına xidmət edəcəyi vurğulanıb. Dövlət başçıları həmçinin Azərbaycan və Türkiyə arasında ikitərəfli müttəfiqlik əlaqələrinin müxtəlif aspektlərinə dair fikir mübadiləsi aparıblar.